Salam, hər birinizi xoş gördük. Efirdə mən, Ülkər Abbaszadə. Bugün olan xəbərləri diqqətinizə çatdırıram. Günaybankın sədr müavininin saxlanılmasının təfərrüatları bəlli olub. Günaybankın keçmiş sədr müavini Emin Zeynalovun saxlanması ilə bağlı bəzi təfərrüatlar məlum olub. Bəzi mənbələrdən 100 milyon manat mənimsəməkdə günahlandırılan Emin Zeynalovun əslində bankdan 3 milyon manat vəsait mənimsədiyi bildirilir. Məlumata görə, Emin Zeynalov bankdan 3 milyon manat mənimsədiyi üçün bir müddət əvvəl tutduğu vəzifədən kənarlaşdırılıb. Əldə olunan digər məlumatlara görə, Emin Zeynalov əslində qara bazarda valyuta dəyişmə əməliyyatlarında küllü miqdarda vəsaitlə iştirak edib. O, həmçinin qeyri-legal pul dövriyyəsi sxemi qurub, bu yolla milyonlarla manat vəsaiti mənimsəyib. Onun vəsaitini mənimsədikləri arasında xeyli vəzifəli şəxsin də olduğu bildirilir. Mətbuatda Emin Zeynalovun ölkədən qaçması və barəsində axtarış elan olunması barədə yayılan məlumatlarsa təsdiqini tapmayıb. Emin Zeynalov tutduğu vəzifədən azad edildikdən qısa müddət sonra mənimsədiyi pulu qaytarmadığı üçün onunla bağlı hüquq mühafizə orqanlarına müraciət edilib. Həmin müraciət əsasında Emin Zeynalov Daxili İşlər Nazirliyinin Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsi tərəfindən tutulub. Azərbaycan Qərbə və Avropaya daha sıx bağlanmaq yolunu seçib. Baş nazir belə deyib. Ransfeld fondunun fəaliyyətini təsdiq edirəm. Bu fondun məqsədi liderlər yetişdirməkdir. Belə qurumların dövlətlərarası münasibətlərin formalaşmasında böyük rolu olmalı, tənzimləmə prosesində iştirak etməlidir. Bunu bugün 2018 KAMKA regional forumunda çıxışında Baş nazir Novruz Məmmədov deyib. Baş nazir qeyd edib ki, Azərbaycan dünyanın ən mürəkkəb, mühüm regionunda, Şərqlə Qərbin, Xristian və Müsəlman aləminin qovuşduğu məkanda yerləşir. Azərbaycan iqtisadi və insan resursları baxımından zəngin ölkədir. Bura Balkanlardan sonra dünyanın ən həssas regionudur. Mən yaxın şərqi bura daxil etmirəm. Azərbaycan qərbə, Avropaya daha sıx bağlanmaq, əməkdaşlıq etmək yolunu seçdi. Azərbaycan bugünə qədər mövqeyini dəyişməyib, bu istiqamətdə də çox böyük layihələr icra edib. Azərbaycan İpək yolunun bərpasında rol oynayır. Bakı ilə Avropanı dəmir yolu ilə birləşdirir deyə Novruz Məmmədov çıxışında qeyd edib. İmişlidə növbəti kütləvi zəhərlənmə hadisəsi baş verib. 24 nəfər xəstəxanada müalicə altındadır. İyunun 21-də İmişlinin Aranlı kəndindəki pambıq tarlalarının birində də kütləvi zəhərlənmənin olduğu deyilir. Bu barədə yerli sakinlər məlumat verib. Onların sözlərinə görə, hadisə təxminən saat 11-də kəndin Petroyeri deyilən ərazisində baş verib. Pambıq tarlasında 60 nəfərədək adam olub. Narahatlıq olan kimi dərhal təcili yardım çağırılıb. Amma zəhərlənən şəxslər rayon mərkəzi xəstəxanasına aparılmayıb. Həkim briqadası gəldi və ilkin yardım kənd xəstəxanasında göstərildi. İcra işçilər də tökülüb gəlmişdilər. Hazırda burada 24 xəstə var. Qalanını evə buraxıblar. Hamıdan analiz götürüb aparıblar rayona. Hələ bilinmir nədir deyə kənd sakinləri bildirib. Əli Mirəliyev öz oğlunu təhqir edib. Oğlum kişi olsaydı arvadı onu atıb getməzdi deyib. Müğənni Əli Mirəliyev nəvəsinin gəlini tərəfindən tərk edilməsindən danışıb. Səhər-səhər verilişində ifaçı bu sözləri deyib. Əgər ana uşağını tərk edib gedirsə, o kimə bağlanmalıdır? Nənəyə, babaya. 12-13 yaşından da tərk edib gedib. Amma hansı ana balasını qoyub gedə bilər? Heç olmasa arada gəl gör. Axı, sən 19 ay bətnində gəzdirmisən. Bütün dünyanı gəzir, iş adamıdır, işləyir. Yaxşı da işi var. Qəyyumluq üçün sənəd lazım olub, nənəsi anasına zəng edib deyib ki, gəl sənəd üçün lazımsan, heç görüşməyib uşaqla da, baxıb çıxıb gedib. Uşağın günahı Əli Mirəliyev olmasıdır, deyə Əli Mirəliyev bildirib. Bravo marketin satıcısı firma işçiləri tərəfindən döyülüb. Nəsimi rayonunda marketdə satıcı döyülərək xəsarət alıb. Hadisə Bülbül prospektində baş verib. Belə ki, Bravo marketlər şəbəkəsinin Bülbül Express filialında əlbəyaxa dava olub. Filialda satıcı işləyən 1993-cü il təvəllüdlü Rusanov Pənah Rauf oğlu mağazaya ərzaq gətirən firma işçiləri ilə mübahisə edib. Mübahisə nəticəsində o döyülərək ağır xəsarət alıb. Yaralı təcili yardım xidməti vasitəsilə bir saylı kliniki tibbi mərkəzə yerləşdirilib. Faktla bağlı Nəsimi rayon polis idarəsinin əməkdaşları hadisə yerinə cəlb edilib. İlkin araşdırmalar aparılır. Bugün olan xəbərlər bu qədər. Sağ olun, salamat qalın.